Su filtrasiya sistemlərində olan membran filtr, təbiətdə olan filtrasiya sistemi və insan böyrəyində olan filtrasiya sisteminə bənzər bir sistemlə suyu təmizləyir. Membran filtr içərisində olan incə dəliklər o qədər kiçikdir ki, oradan sadəcə su molekulları keçə bilir. Yəni, suyun içində mövcud olan ən kiçik zərrəcik suyun öz molekullardır. Buna görə də o filtrdən sadəcə təmiz su keçə bilir və suyun içində var olan, bildiyimiz, elmə məlum olan bütün hissəciklər, bütün ağır metallar, viruslar, zəhərlər, bütün xlor və digər maddələr hamısı o membran filtrinin içində tutulmuş olur. Və nəticə olaraq su filtrasiya sistemindən keçən su ən təmiz su sayılır.